Bakıda birinci mərtəbəsi ticaret obyekti kimi fəaliyyət göstərən iki mərtəbəli tikilidə yanğın baş verib. Bu barədə Fövqəladə Hallar Nazirliyindən məlumat verilib. Bildirilib ki, Nazirliyin 112 qaynar telefon xəttinə Bakı şəhəri, Binəqədi rayonu, Əcəmi Naxçıvani küçəsində yerləşən iki mərtəbəli tikilidə yanğın olması barədə məlumat daxil olub. Qeyd olunub ki, məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin yanğından mühafizə bölmələri yanğın söndürmə işlərinə cəlb olunub. Yanğın məhdudlaşdırılıb. Hazırda yanğının tam söndürülməsi istiqamətində zəruri və təxirəsalınmaz tədbirlər davam etdirilir. Zəmanət başladı. Ben çıkayım da hemen buradan, belki işler var.